Her gün hava hakkında malumat almak istiyorsanızsa kanalımıza abone olmayı ve videonu beğenmeyi sizden xahiş edirik. Azərbaycanda mayın 8-də gözlənilən hava şəraiti açıqlanıb. Mayın 8-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlaşacağı, arabir tutulacağı, əsasən yağmursuz olacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq. Cənub küləyi günün ikinci yarısında arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 10-15 dərəcə isti, gündüz 17-22 dərəcə isti, atmosfer təzyiqi normadan aşağı 757 mm jiqastron olacaq, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi yerlərdə ara bir yağıntı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 10-15 dərəcə isti, gündüz 22-27 dərəcə isti. Dağlarda gecə 2-7 dərəcə isti, gündüz 7-12 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.